Noyabrın 9-da saat 17 radələrində Bakı şəhər sakini 1991-ci il təvəllüdlü Natiq Ramazanovun aldığı xəsarət nəticəsində xəstəxanaya aparılarkən yolda ölməsi barədə məlumat daxil olub. Aparılmış araşdırmalarla müəyyən edilib ki, Natiq Ramazanov TikTok sosial şəbəkəsində yazdığı nalayiq ifadələrə görə 1982-ci il təvəllüdlü Əli Musayev ilə Nizami rayonu Qara Qarayev prospektində görüşüb. Bu zaman aralarında baş verən mübahisə zamanı sonuncu Natiq Ramazanova bıçaqla xəsarət yetirib. Nəticədə o xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.